Hörmətli kanal izləyicilərimiz, Xırdalanda Kristal Abşeron 1-də yeni bir evimiz çıxıb satışa. Bir otağın iki otağa düzəlməsi. Otağın biri bu formadadır. Mətbəx otağın baş tərəfinə yığılıb, zal studiyadır. Hazır təmirli evdir, döşəməsi laminatdır, evdə tam yaşayış var, burada dəhlizdir, burada yataq otağıdır, yəni otaqların girişi ayrı-ayrıdır, qarşısında balkonudur, bağlı balkonu var. Yəni sahəsi 51 kvadratdır, tam yaşayışdır, qazlı kupçalı binadır. Dəhlizlidir. Burada isə sanitar qovşağıdır. Duş kabinasıdır. Yəni bu qiymətə kristalda demək olar ki ev yoxdur. Kupçalı 51 kvadrat sahəsi olan bir otaqdan iki otağa düzəlmiş mənzildir. Bu evin qiyməti 50.000 manatdır. Real alıcı ilə danışıq yeri var. Hörmətli izləyicilərimiz, yeni videomuzu izləmək üçün kanalımıza abunə olmaq unutmayın. Bugünə bu qədər. Sağ olun.